Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. ABŞ-ın Müdafiə Naziri Lloyd Austin Ukraynadakı vəziyyətlə əlaqədar Avropanın müxtəlif regionlarına əlavə qoşun və hərbi vasitələr göndərilməsi əmri verib. Time Az'ın CNN-ə istinadən xəbərinə görə Pentagon rəsmisi bildirib ki, Müdafiə Departamenti ümumilikdə 500 əlavə hərbiçinin göndərilməsini planlaşdırır. Bundan başqa, qərar Yunanıstana 235 tipli yanacaq daşıyan təyyarənin göndərilməsini də nəzərdə tutur. Bununla belə, əlavə neçə təyyarənin göndəriləcəyi ilə bağlı məlumat verməyib. Bundan başqa, Polşa və Rumıniyaya hava dəstək əməliyyatı mərkəzinin, Almanyaya isə sursat təminatı və texniki dəstək bölmələrinin yerləşdiriləcəyi bildirilib. Pentagon rəsmisi qeyd edib ki, əlavə yerləşdirmədən sonra ABŞ-ın Avropada rotasiya və ya daimi qaydada mövcud olan hərbi personalının sayı təxminən 100 min nəfər təşkil edəcək.